Neft, qaz, su təsərrüfatı və digər strateji sahələrə aid məhsulların nəqli üçün keyfiyyətli və etibarlı borular tələb olunur. 10 ildir ki, Azərbaycanda beynəlxalq standartlara cavab verən müxtəlif profilli polad borular istehsal olunur. Sumqayıt Kimya Sənaye Parkının rezidenti olan Azer Texnoline şirkətinin polad boru zavodu, spiral tikişli tozaltı qaynaq borularının istehsalı üzrə beynəlxalq arenada sayılıb seçilən tərəfdaş kimi tanınır. İstehsal elədiyimiz boruların keyfiyyət göstəriciləri beynəlxalq standartların tələblərinə cavab verir. Biz borular üçün Amerika Neft İnstitutunun 5L, API 5L deyə bir sertifikatı var ki, davamlı şəkildə bu sertifikatın tələblərinə cavab verərək, hər il mütəmadi olaraq onu yeniləyərək, onun tələblərinə uyğun şəkildə keyfiyyətli boru istehsalı ilə məşğul olub. Spiral tikişli borular ən yüksək keyfiyyətli poladdan hazırlanmalıdır. Polad rulonlar istehsalata daxil olmazdan əvvəl ilkin yoxlamadan keçir. Metal nümunəsi xüsusi avadanlığa yerləşdirilib, onun elastikliyi, dartılma və axma həddi müəyyən olunur. Sınaqdan keçən polad rulonlar istehsalat sayəsinə buraxılır. İlkin mərhələdə rulonlar xüsusi dəzgahda ötülənir. Sonra polad lentin kənarları qaynaq üçün hazırlanıb, bükmə avadanlığına göndərilir. Diametrindən asılı olaraq lazımı bucaq altında bükülən borular spiral şəklinə salınıb, birləşən yerləri daxildən və xaricdən tozaltı qaynaq vasitəsilə tikilir. Operatorlar zərgər dəqiqliyi ilə boruların qaynaq prosesini idarə edərək onları ultrasəs yoxlanışına göndərirlər. Testdən uğurla keçən boru göz nəzarəti bölməsində işçi qrup tərəfindən yoxlanılıb hidrostatik test dəzgahına salınır. Burada məhsulun sızma və təzyiqə müqavimətini yoxlamaq üçün boruların daxilinə 250 bara qədər su vurulur. Növbəti mərhələdə borular rengen avadanlığına göndərilir. Qaynaq bölmələri rengen şüaları altında bir daha incələnib, ən kiçik defektlərin belə mövcudluğu yoxlanılır. Defektlər adətən çox nadir hallarda baş verir, olur və bunların təmirindən sonra yenidən rentgen müayinəsi həyata keçirilir. Hansı ki, biz bütün nöqtələrdə borunu yoxlamış oluruq. Hər bir borumuz üçün unikal bir keyfiyyət sənədi hazırlanmış olur və onun bütün texniki parametrləri, istər boru diametrləri, son ölçüləri, divar qalınlığı, keyfiyyət göstəriciləri, hidrostatik test nəticələri, bütün bu nəticələr borunun texniki sənədində öz əksini tapmış olur. Testlərdən uğurla keçən borular estetik, gözəllik mərhələsinə daxil olur. İlk növbədə xarici qumlama mərhələsində boruların üzərində olan pas və kir təmizlənərək çöl boyamasına ötürülür. Korroziyaya davamlılığı təmin etmək üçün borular əvvəlcə boyanır, sonra polietilen materialla örtülür. Növbəti mərhələdə borunun daxili də qumlanıb boyanaraq sifarişçiyə göndərilir. Zavod il ərzində ət qalınlığı 625 mm, diametri isə 400-2400 mm olan 100 min tonadək müxtəlif ölçülü borular istehsal edir. Zavodun məhsullarına olan yüksək tələbata baxmayaraq, prioritet işğaldan azad olunan ərazilərdə infrastrukturun qurulmasına verilir. Hazırda istehsalını etdiyimiz 2400 mm-lik diametrli polad borular işğaldan azad olunmuş bölgələrimizdə Qubadlı, Zəngilan istiqamətində enerji stansiyalarının tikintisi zamanı istifadə olunur. Ölkə daxilində icra olan layihələrlə yanaşı, Polad Boru Zavodunun məhsulları Orta Asiyada həyata keçirilən müxtəlif strateji layihələrin icrasında, həmçinin Türkmənbaşı limanının qurulmasında geniş istifadə olunub. Zavodun istehsal etdiyi məhsullar xam neft, təbii qaz, su xətləri və digər sahələrdə istifadə edilərək, qiymət və keyfiyyət nisbətinə görə rəqiblərini üstələdiyi üçün müəssisəyə olan maraq getdikcə artır.